Sizə Arıçı Vidadinin Astara Lerik dağlarından yığılan 100% təmiz balını təklif edirik. 3 kilo alana 1 kilo hədiyə. Təmiz çıxmasa pulunuz 2 qat geri ödəniləcək. Rusiya Ukraynanın Xarkovda əks hücumunu dayandıra bilmir. Salam dəyərli izləyicilər, zəhmət olmasa videonu bəyənib kanala abunə olun. Rəylərdə Xankəndi Azərbaycandır yazın. Böyük ehtimalla Rusiya hətta əlavə qüvvələr cəlb etməklə də Ukrayna ordusunun Xarkov istiqamətində əks hücumunun qarşısını almağı bacarmır. Bu, Amerika Müharibə Araşdırma İnstitutunun tədqiqatında əksini tapıb. Qeyd edilib ki, Ukrayna ordusu yaxın günlərdə yaxud həftələrdə Rusiya sərhədinə Belqorod vilayətinə doğru irəliləyəcək. İnstitut nəzərə çatdırıb ki, Rusiya ordusunun İzumdan Barvenkovo istiqamətində hücumunun qarşısı alınır, Ruslar Slavyansk istiqamətində də hücum cəhdlərini dayandırıb. Ukrayna ordusunun İzumdan Qərbəzavod kəndi və Böyük Kamışovaxaya hücumları da dəf etdiyi görünür. Bu da Ukraynanın əks hücumda məqsədinin Rusiya ordusunu Xarkovdan Rusiya sərhədinə doğru sıxışdırmaq olduğunu təsdiqləyir. Eyni zamanda Ukrayna ordusu Rusiya ordusunun digər istiqamətlərdən qüvvələrini çıxararaq Xarkov istiqamətində cəmləməsinə nail olur. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.